Salam, aziz YouTube kanalı izleyicilerimiz. Masazır qəsəbəsində belə bir həyət yanı sahəmiz satışa çıxıb. Keçək sizi həyətlə tanış edəyin. 2 sot 75-dir, yəni 3 sota yaxındır. Belə bir gözəl bir həyəti var. Bütün şərait mövcuddur. Yəni bu gördüyünüz kimi həyətidir. Geniş bir həyəti var. Yəni kürsülü övdür, hündürdür. Bu övün böyrüdür. Keçək sizə padvalı ilə tanış edək həyətdən ümumi. Belə gördüyünüz kimi kürsüsü var. Yəni padvalı var. Nəmişliyi zadı yoxdur. Tam gözəl bir şəraitdə olan bir övdür. Bu övümüzün arxasıdır. Gördüyünüz kimi. Həyətdə belə bir sanuzir də var, əziz kanal izləyiciləri. Yəni tam remontlu vəziyyətdə deyil. Keçək sövümüzün içərisi ilə də tanış edək. Yəni çox gözəl bir saf bir yerdə yerləşir. Yəni çox gözəl bir ekoloji təmiz havası var. Panorama düz gölüdür. Yəni istəyən olsa həyəti düzdür, tam etdə eləmək olar, beton da tökmək olar. Yəni belə bir güllər də əkilib həyətdə. Keçən sövümüzün içərisi ilə də tanış edəyin. Ümumi məlumat verəyin. Həyətdə müəyyən təmizlik işi gedir evin içində, həyətdə yaşayış yoxdur. Qiymət 65 min manatdır startı. Yəni real alıcı olsa söhbət eləmək olacaq. Bu yəni girən kimi mətbəxdir. Yəni belə bir mətbəxi var. Yəni tam qubçalıdır. Birinci mərtəbə 58 kvadratdır. Tam fərdi yaşayış məntiqəli torpaqdır. Yəni torpağın sənəti, qubçası, yəni çıxarışı hamısı mövcuddur. Yəni qubça rus sözüdür, bizim dildə çıxarışdır. Bu birinci mərtəbədir. Bu belə bir zalıdır. Yəni qoşu kubiklə tikilib. Yəni kombi sistemi də var gördüyünüz kimi. 58 kvadratdır birinci mərtəbə. 2 sot 75-dir. Yəni 3 sota yaxın. Qiymət startı 65 min manatdır. Yəni söhbət də eləmək olacaq. Belə bir sanuzri var. Birinci mərtəbənin. Bu plakanın altında gördüyünüz kimi. Keçək siz ikinci mərtəbə ilə də tanış edəyin. Yəni digər övlərimiz də var. Buyurub müraciət edə bilərsiniz. Yəni ipoteka yolu ilə də mümkündür. Yəni kruqom qoşadaşdır. İkinci mərtəbədə sanuzirdir. Belə bir sanuzir var. İkinci mərtəbə yəni mansar gedir də. İkinci mərtəbə mansardır. Bu belə bir otaqdır ikinci mərtəbədə. Yəni mansar tiplidir. Yəni sizə mənzərəni də görsədim, çox gözəl bir mənzərəsi var. Yəni panorama düz gördüm, çox gözəl bir, həqiqətən də təmiz bir havası var. Yəni həyət də geçək dövün içində, yəni orta bir təmirdir gördüyünüz kimi. Yəni cəndə dediyim kimi həyət də dövün içində də müəyyən təmizlik işi gedir, yaşayış olmuyor. Yəni digər övlərimiz də var, mövcuddur. Buyurub müraciət edə bilərsiniz. Bu da ikinci belə bir otağıdır, ikinci mərtəbədə.
İkinci otağıdır. Üçüncü otağıdır sizə göstərdim. Aziz kanal izləyiciləri. Bu da belə bir deskidir. Xırda bir otaqdır. Buyurub müraciət edə bilərsiniz. Digər evlərimiz də var. Obyektlərimiz, torpağımız, bina növləri daxili kreditlə olur. İpoteka krediti də yəni ancaq rəsmi dövlət iş yeri olsun. O yolla mümkün eləmək. Allah satana dalana da xeyri versin. Allah köməyiniz olsun. Kanala abunə olmağı xahiş olunur unutmayasınız. Sağ olun, var olun.